Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyinin Naxçıvan Regional İdarəsi yaradılıb. İdarəyə yeni rəhbər təyin edilib. Vəfa İskəndərova Naxçıvan Regional İdarəsinin müdiri vəzifəsinə təyinat alıb. Səhiyyə Nazirliyi Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutuna direktor müavini baş həkim əvəzi təyin olunub. Bununla bağlı müvafiq əmr imzalanıb. Əmrə əsasən bu vəzifəyə Afət Əkbərova gətirilib və o, aprelin 30-undan işinin icrasına başlayıb. Qeyd edək ki, Afət Əkbərova Səhiyyə Nazirliyi Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunda 28 ilə yaxındır həkim infeksionist kimi fəaliyyət göstərir.